Adam da sevdiğinin qəlbinə bir dəyərmi heç? Ürəyinə qurban olun, mən də əmanət sayılır. Adam da sevdiğinin qədrinə bir dəyərmi heç? Ürəyinə qurban olun, mən də əmanət sayılır. Burada nə vəfanın, nə mənim günahım yoxdur. Heç burada Arzu xanım, bəstəkarının da günahı yoxdur. Burada bir balaca günahkar və bilmədən, həqiqətən də bilmədən ki, Arzu xanım bu mahnını may ayında mənə göndərib, mənə satıb, mən də mahnını almışam, qoymuşam kənara. Zamanında, vaxtında oxuyacaqdım. Bu axtarım, bir dəfə deyin tapın. Hə, Toral, bunu oxuyuram. Qəşəkdir bu. Sabah xeyir olsun. Mən indi gedirəm studiyaya, mahnını oxuyacağam. Belə bir mərufiyə gedirəm deyə, indirən demon üstünü oxuyurum, bir dəfəlik gedirəm də, aranjmanı yığacaq. Sən mənə bir dənə zəhmət olmasa ikinci kupletdə göndər, mən oxuyum. Allah, onun xəbəri yoxdur bu mahnıdan. O mən ona iki dənə mahnı yazmışam, ikisini də deməliyikdir. Heç birisini oxumayıb. Narahat olma ondan. Sən nəsə desə bizdik, sən narahat olma. Qoymayacağım oxusun, şübhələr getir. Sən get mahnını oxu, çıxar. Hələ öz arsız kimisinə yazıb ki, mənim olan mənimdir, oxuyor. Kim də şey olsa gözünü oyaram, utanmaz. Orada Tural səsini paylaşıb, Tural deyib ki, gözlərində baxın, o, könül sarayı mahnısı deyə götürüb orada bu şey mahnını şey edib ki, gəl bu mahnıdır. Atdığı pulda qədizli odur, götürüb yalandan onu pildirik edib, təzə yenidir o. O, 3 ay bundan qabaq o xatırlamır ki, o hansı mahnı idi, xatırlamır, Rusu yalandan pildirik edib onu qoyub ora. O, atdığı qədizlədə könül sarayı, təzə oxuduğu mahnının, yoxsa Tural orada vurguluyor ki, hansı deyirsən, ay vəfa. Tural ona bir dənə mahnı atmayı baxır, Tural demə eləyəndə mahnını bir nəfər atmır, o bir kontaktında bütün müğənnilər atır. Tüm sən adlı mahnımızı, söz musiqisi mənə aid olan cənnətim sən adlı mahnımızı 3 ay bundan öncə Şəbnəm xanıma vermişəm, Şəbnəm Tovuzluya. Sadəcə olaraq vaxt olmadığı üçün Şəbnəm xanım bu cənnətim sən mahnını bugün gedib ifa edib. İndi baxıram ki, və paylaşıb, halallığını alıb paylaşıb. İndi baxıram ki, Vəfa xanım götürüb mahnını oğurlayıb. Səhifəsində və bəzi səhifələrdə paylaşıb ki, mahnı mənimdir, söz mənimdir. Necə söz sənin ola bilər? Sözü yazan qız buradadır və halallığını isə Şəbnəm xanıma veribdir. Buradan Vəfa xanıma bildirmək istəyirəm ki, onu TikTok və Instagram səhifələrindən qaldır. Çünki söz musiqisi mənə aiddir. İcazəsini isə Şəbnəm xanıma vermişəm. İki imama and ola ki, o mahnınızı yazıq. Və mən də demo eləyib, atmışam Vəfa xanıma. Məndən qabaq bu da verib Şəbnəm xanıma. Haqq budur. Və Vəfa Şərifova, ora yazdırıb söz musiqi Vəfa Şərifova. Vəfa xanım, siz nə vaxtdan mahnı yazmışsınız? Yenə də sizi öz vicdanınızla baş-başa buraxıb və Allaha ant verirəm. Ant verirəm. Haqq nədirsə onu ora yaz. İki balansan, xahiş edirəm. Hələ ki, xahiş edirik ki, haqq nədir, ədalət nədir, o bərp olunsun, yazılsın ora xanımın adı, su. Bəs heç bir yerdə səslənməyən mahnını necə oğramaq olar? Siz xanım, niyə doğruları söyləmirsiniz? Siz biraz bu sosial şəbəkələrdə bilməyənləri aldada bilərsiniz. Amma mən doğruları bilirəm də, mən bu işin içindəyəm, bilirəm. Siz niyə demirsiniz ki, mən Tural Sədalı ilə dalaşıb ayrılmışdıq, yoldaşımdan daha doğrusu belə deyək. Və mənim yoldaşım bu mahnını götürüb 400 manata Vəfa Şərifovaya satıb. Mən bu tərəfdən isə daha yağlı müştəri tapdım, Şəbnəm Tovuzluya 800 manata satdım. İndi də sizin məsələniz, bunu mənə satmışsınız 400-ə, buna 800-ə müştəri tapmışsınız. İndi mənim əlimdən alıb iki qatına satmaq istəyirsiniz, amma belə bir dünya yoxdur. Sizin mahnınızı Vəfa uğramayıb, sizin əriniz sizinlə dalaşıb ayrılanda, sizdən uğrayıb, satıb Vəfaya. İndi də siz düşmüşsünüz ortaya ki, mən bu mahnını iki qatına satmışam. Ona görə heç kimin adına yalandan uğra adı çıxartmayın. Yenə deyirəm, siz bax bilməyənləri aldada bilərsiniz. Amma mən bunu bilirəm və bildiyim üçün deyirəm ki, siz uğru sevdiyiniz həyat yoldaşını adlandırın. Mahnını 400 manata ərinizə verib mahnını alan Vəfaya yox. Biraz arada özünüzə hörmət eləyin.